Astana'da Azərbaycan və Türkiyə dövlət başçıları çıxış eləyəcəklər Türk dövlətləri təşkilatı çərçivəsində. Amma yeni məlumat ondan ibarətdir ki, artıq Azərbaycan və Türkiyə prezidentlərinin görüşü başlayıb. Biz də studiyamızda Azərbaycan-Ermənistan münasibətlərinin perspektivindən danışırıq və son verilən məlumata əsasən Azərbaycan prezidentinin mətbuat xidməti məlumatı yayıb ki, noyabrın 3-də, yəni hazırda Astanada Azərbaycan prezidenti İlham Əliyevin Türkiyə prezidenti Rəcəb Tayyib Ərdoğanla görüşünə start verilib. Oktay bəy, nələrdən danışa bilər liderlər? Daha çox fokusları hansı istiqamətlər olacaq? Düzdür, yaxın şərqdə baş verən proseslər də əslində diqqət mərkəzindədir, amma bizi daha çox düşündürən məqam Azərbaycan-Ermənistan münasibətləri ilə bağlıdır. Təbii ki, mən hesab edirəm, 3 əsas müzakirə mövzusu olacaq. Bir, təbii ki, Türk Dövlətlər Təşkilatının bundan sonraki fəaliyyəti və qeyd etdiyimiz kimi bu əməkdaşlıq formatında münasibətlərin daha da sıxlaşdırılması və gələcək perspektivdə çağırışlara uyğun bir təşkilatın formalaşdırılarak bir güc mərkəzinə çevrilməsi. Mən düşünürəm ki, əsas məsələlərdən biri budur. İkincisi, təbii ki, regiondur, Cənubi Qafqazdır və xüsusilə də son dövrlər Qərbin Azərbaycana artan təzyiqləri və o cümlədən Türkiyə artan təzyiqləri biz onunla qarşı-qarşıyayıq və bu məsələlər müzakirə olunacaq. Üçüncü məsələ təbii ki, yaxın şərq və bu, buradakı yaranmış durum onun dünya və bizim regionumuza təsirli məsələləri müzakirə olacaq. Üç ana xəttin olacağını düşünürəm. Təbii ki, bizim üçün ən önəmli məsələlərdən biri də təbii ki, bölgəmizdə baş verənlərdir və xüsusilə də son dövrlər o qərb mətbuatının, qərb siyasi dairələrinin Azərbaycana qarşı artmaqda olan təxribatçı yalanları və iftiraları ilə bağlı olan məsələlərdir. Yəni, Azərbaycan, Ermənistana qarşı hansısa hərbi əməliyyatlara başlanması ilə bağlı yayılan fikirlərdir. Ki, məsələn, bu məsələlərdə təbii ki, müzakirə olunacaq. Amma mən düşünürəm ki, Fransanın və digər qərb dəstəkçilərinin BMT-də müzakirəyə çıxaracaqları məsələnin də nəticəsi olmayacaq. Çünki orada bilirsiniz ki, Fransa tərəfindən bir gündəliyə məsələnin çıxarılması nəzərdə tutulub, Qarabağ ermənilərinin geri qaytarılması və beynəlxalq daimi onlara nəzarət edəcək beynəlxalq mexanizmləri vasitəsilə. Yəni, bax, bu plan buydu. Hər zaman biz də sizlə bax, bununla bağlı düşüncələrimizi paylaşırdıq. Çünki bu olacaq, amma mən düşünürəm ki, artıq Qərbin uzun müddətdən bəri davam edən ikili standartları və dünyada baş verən proseslərdə Qərb dövlətlərinin, xüsusilə də Amerikanın və Fransanın negativ mənada rolları ciddi şəkildə dünyada narahatlıqlar yaradır və qeyd etdiyimiz kimi yeni dünya nizamında da bu siyasətə qarşı olan qüvvələr var ki, onların bir qismi də Təhlükəsizlik Şurasında təmsil olunurlar və hesab edirəm ki, məhz onların da vasitəsilə Fransanın növbəti avanturist və təxribatçı təklifi keçməyəcək.